Флора. Sen burada ne istiyorsun ha? Flora, sen ne istiyorsun ha? Flora. Flora, sen elədiklərini görmürsən? Sən elə bu anda da bax, ölüm ətağında belə sən bizdən əl çəkmirsən. Nə istəyirsən sən bizdən, Flora? Mən Flora, sən bütün bu elədiklərini görmürsən? Sən bu əməllərindən əl çəkməyəcəksən, Flora. Mən səni başa düşə bilmirəm, Flora. Mən səni başa düşə bilmirəm. Bəsdir, Flora, bəsdir. Yetər! Heç dəyişməmsin. Flora, Flora, sən necə adamsın, Flora? Aqil dayan, sakitləş. Heç nə sən bildiyin kimi deyil. Necəyəm? Yox, ana, hələ ayılmayıb. Nə bilim, atam hələ ki, qoymur çıxarsınlar, ümid edir. Sən de görüm, sağlamlığı nə yerdədir? Yəni, olmadı ki. Özü yaxşı bax da, qor özü. Nə? Hanım deyir, ver gəlinlə danışam. Gözlə. Alo. Bəli. Bəli, xan. Çox sağ ol, çox sağ ol. Mən elə bilirdim səni burada görəcəm. Neylədin? Eləyə bildin istədiyin, hə, ana? Mənə bir sənin də maraqlıdır. Yəni, sən bu halınla hələ də pislik eləmək istəyirsən, ana? Qızım, əslində mən də sənin kimi fikirləşmişdim. Amma... Nə amma? Başa düşmədim. Bu niyə bura gəlib, hə? O maşını bu sifariş verməmişdi. Hə, o sifariş vermişdim. Mən heç nə başa düşmürəm. Anı, Flora, bura. Demişdim axı, pis olmayasın. Gözəl qızım. Ana, sən... Mən çox səhvlər eləmişəm. İndi də bunun cəzasını çəkirəm. Ana... Sən mənə bunu eləyə bilmərsən mi? Biz ikimiz də bilirik ki, mənim bu ürək xəstəliyim sağalmayacaq. Bilirik. Yox, ana. Ana, bəs... Bəs mən, hə, ana? Məni fikirləşmirsən, hə? Mən...
onsuz da sən itirmişəm. Sən özün dedin. Bu qədər pisliklərdən sonra səni necə qaytara bilərdim, hə? Mən çox düşündüm. Və qərara gəldim ki, Gülsümün həyatını xilas edeyim. Bilirəm. Sən buna inanmayacaqsan, bilirəm. Amma mən bu addımı sənə görə atıram. İstəyirəm mən olmayanda sən məndən fəxr eləyəsən. Məni yaxşı xatırlayasan. Çünki mən çox səhvlər eləmişəm, çox. Sən mənə bunu eləyə bilmərsən, ona yox. Qızım, mən sənə qarşı çox şeylər eləməməliydim. Bağışla məni hər şeyə görə bağlıdım. Bağışla məni qızım. Mən gedim. Bir ki analiz var, onları verməliyəm. Ziya donor Flora'dır. Hə. Hə. İnan, mən də heç nə başa düşmədim. Çaşıb qalmışam. Amma yenə də donordur. Çox sağ ol. Yaxşı Ziya. Biz sonra danışarıq. Dedim axı, belə asan getdi yoxdur. Son analiz verdim. Həkim deyir, hər şey qaydasındadır. Həm də təəccübləndi ki, deyir, heç qohum deyilsiniz, amma uyğunluq çoxdur. Mən də dedim ki, bir uyğunsuzluq var. Onu sevən adam məni sevir. Bu anı olandan sonra İstədim sənə xəbər verəm. Amma işittim ki, evlənmirsən. Yoldaşın da hamiləydi. Ona görə qərara gəldim ki, sənə heç nə deməyim. Və bu qədər vaxtı gözlədim. Biz başqa-başqa dünyanın adamları. Çox heyif ki, sən həmişə belə fikirləşdin. Ola bilər. Bəlkə də sən haqlısın. Amma hər şey keçmişdə qaldı. Amma hər şey həm də gör necə qəribədir. İndi sənin sevdiyin adamı mən xilas eləyəcəm. Mən həmişə deyirdim ki, Həmişə kimsə həyatımıza girirsə, deməli o adam təsadüfən gəlmiş. Həmişə fikirləşirdim ki,
Kimsə həyatımıza elə belə gəlmiş. Deməli, nəsə səbəb var. Mənim də bu neçə ildən sonra bura qayıtmağım, səndən rastlaşmağım, yəqin elə hamısı buna görə imiş. Biz o gün evdən çıxmasaydım, bəlkə elə bütün bunlar olmayacaq. Yox, yox. Mən elədim. Gülsüm əgər indi orada yatırsa, mənə görə elədi. Onun həyatını da mən xilas eləməliyəm. Bağışla mənə, Flora. Nəyə görə? Əgər məni sevmədiyinə görə deyirsənsə, sənin heç bir günahın yoxdur. Yox. Sənin həyatını körlədim ancaq. Toma xala, donor tapıldı. Doğrudan? Aha, Uğur zəng elədi, dedi. Gözünüz aydın olsun. Elə vallı, hamımızın gözü aydın olsun. Çox şükür. Gülsüm elə yaxşı insan idi ki. Çox şükür. Tamam, xala. Olar mən bir şey deyim? Nə? Mənim sizə qarşı çox pisliyim dəyib. Mən bunu başa düşdüm. Gec də olsa başa düşdüm. Nə olar, məni bağışlayın. Bağışlayın. Sən İldarın yadigarısan. Sənin də mənim qızım sayılırsan. Qızım mənim. Mən onsuz necə qalacağım? O yəqin ki, hər şey mənə görə eləyir. Elədiyi səhvləri başa düşüb, istəyir mənim xatirimdə yaxşı ana olaraq qalsın. Mən onsuz qala bilməyəcəm. Mən onsuz yaşaya bilməyəcəm. Həkimlər nə deyir? Birazdan xəbər çıxacaq. Niyə belə bir şey elədi ki, Flora? Bizim qazamız səbəbkarı Flora imiş. Başa düşmədim. Flora telefonda danışanda bağını eşidim. Sonra bana deyib ki, sən mənim anam deyilsin. Mən çıxıb gedirəm. Flora da səhv elədiyini başa düşüb. İndi bu addımı atıb ki, heç olmasa qızının xatirəsində yaxşı insan kimi qalsın. Mən bunu Floradan heç gözləməzdim. Səncə bunun bir köməyi olacaq? Olsa da, olmasa da bu bizim axırıncı şansımızdır. Həkim dedi ki, əgər bu əməliyyatdan sonra Gülsüm ayılmasa, daha bir də ayılmayacaq. Ayılacaq. O güclüdür, mütləq ayılacaq və ailəsinin yanına qayıdacaq, bizim yanımıza. Bizə bir dənə səbr eləmək qalır.
İnsanı xatırlamaq üçün ürəyində olması kifayətdir. Mənim anam olmayacaqdı. Mən həmişə sənin yanında olacağım. Həmişə səni qoruyacağım. Sənin anan Flora. Bütün yaşadıklarımızı halal eləyirəm. Kızım, sənə emanət. Uşaqlıqdakı kimi. Aşk.
Sevel kızım. Əməliyyat bitəcək. Sən sağ olacaqsan. Gedəcək evimizə. Mən özüm sənsiz təsəvvür edə bilmirəm. Mən istəyirəm, sən həmişə mənim yanımda olasın. Mən səni sevirəm. Sən mənə lazımsan, Gülsün. Eşidirsən, lazımsan. Flora xanım dünyasını dəyişdi. Gülsüm xanımı əməliyyata aparır. Dua edin ki, əməliyyatdan sonra maalesef. Nə oldu? Nə xəbər? Kızım biz varıq. Bax, bax, qardaşların varsa. Hacı, hacı. Yaxşı, yaxşı kızım, sakit ol. Yaxşı. Kızım. Kızım, sakit ol, sakit ol, sakit ol. Siz niyə gəldiniz? Dedik, sizi tək qoymayıq. Yaxşı eləmiz. Aqil içərdədir. Hə. Gülsüm sağalacaq, hə? Sağalacaq, sağalacaq. Mütləq sağalacaq. Yaş. Gəlin, keçək içəri. Hələ bir xəbər demin, ha? Mən keçirəm içəri. Yəni, keçirə gedməsən sən. Sən ora qoymazdın. Nə oldu? Su gətirim sənə. Bircə bu həkim çıxıb bir şey desəydi. Sənə pis şeylər fikirləşmə, yaxşı olacaq.
Alo. Yox, hələ xəbər yoxdur. Yaxşı, yaxşı, xəbər edəyim. Həkim, əməliyyat bitdi. Bəli. Flora xanımın ciyəri Gülsüm xanıma köçürüldü. Gülsüm indi necədir? Yaşayacaq? Salam ana. Bugün de senin yanıma geldim. Şimdi diyeceksin ne var ya her gün gelirsin. Ama sensiz kalabilmirim ana. Çok darıxıram sen için. Bilirsen ne yadıma düşüyor. Senin beni anlamaların. Kaş bir saniye de olsa sana kaydım. Sana sarılabilseydim ana. Ne olur gel ana, ne olur. Beni tek koyma, ne olur ana gel. Yaşayabilmirim sensiz. Gel ana. Tek koyma beni. Sen tek değilsin. Senin atan var. Ata sen. Ben eve gitmiştim, gördüm yoksa. Bildim ki burada olursun. Adam. Çok, çok darıxıram. Çok darıxıram anam. Kızım başa düşürüm seni. Darıxırsın ama her gün buraya gelmeyle derdini soyuda bilmeyeceksin. Kızım ne kadar ki sen sağsan, senin kalbinde anan yaşıyor. Gidelim kızım. Dur. Gel kızım, gel. Söz demek istiyorum. De kızım de. Hiç vakit aklıma gelmezdi ki seninle münasebetim bu kadar düzelebilir. Fikirleşirdim beni hiç vakit kabul edebilmeyeceksen. Kızım ben her şey istemişim ki benim kızım olsun. Flora da sağ olsun ki benim için böyle güzel, ağıllı kız böyüdü. Gidelim kızım, ama bizi gözle. Gidelim. Flora. Kızımız mene emanet. Rahat et. Ne inirsen sen? Duzluyorum.
Yemək duzsuzdur, mən də onu duzluyuram. Normal duzu var, onu niyə duzluyursan? Ay, yaxşı da, sən də yemək bişirənlən kimi. Sən yaman yemək bişirənsən axı. Bəs nə? Ay qız, bu nə səs köydü burada? Yeməyimi piskinə qoydum. Nə olub ay qız? Qıza yaxşılıq yoxdur. Yeməyin dadına baxdım, gördüm duzsuzdur, mən də onu duzladım da. Birincisi, yeməyin duzu normaldır. İkincisi də duzu az idisa da, hazır olandan sonra duz tökərdik. Sən bilmirsən, belə şeylər belə olmur. Toma, deməmişdin mənə duz səp ora. Mən də səptim də. Bir dəqiqə, bir dəqiqə qızlar. Bir dəqiqə deyəm. Səni təbrik edirəm. Xörəyin yanıb. Gərdin, bu da bizim yemək pişirənimiz. Səni təbrik edirəm. Qır duz. Gördün? İkiniz də çəkilin qırağa, özüm hazırlayacağım. Vay sizin ərlərinizin halına, ayıb olsun sizə. Gedin. Deyirəm, bəlkə pizza sipariş edəyim. Ömründə birinci dəfədə düz söz dedin ha. Ana bax, mənə gəl bu işə başlasaq yaxşı olur. Deyir, uşaqlar 3 ildir başlayıblar, hər şey aladı. Qazanç da var, iş də var. Gördü, işimiz yaxşı gedir, bir neçə yerdə açarıq. Əlimiz, ayağımız təmiz işləyirdi. Maraqlandım mən də. Dedilər, bacarsaz alınacaq. Niyə bacarmırıq? Ey, orada nə öz başına iş qurursunuz? Burada bilirsiniz nə qədər işsiz adamlar var. Bir yerdə işi quracaq, bir yerdə də işləyəcək. Marketing işləri də mənlikdir. İşdən danışmaq yox, işə başlamaq lazımdır. Bax, bu yaxınlarda televizora baxıram, orada deyir ki, bəs kişi ilə işi başla, amma həyata keçirməyə qadına müraciət elə. Ha, işimiz var da. Yəni, Toma demək istəyir ki, üzü-üzü bizə tutun da. Bir deyəcəm. Yəqin icazə verərsiniz. Mən bir kəlmə söz demək istəyirəm. Buyurun, buyurun. Qısa deyəcəm, çox uzatmayacam. Gün gələcək, hamımız sonsuza qədər susacaq. Mən həbsdən çıxanda heç kimim yox idi. Tək tənha. Kimsəsiz bir gülsüm idim. Amma indi hər şeyim var. Böyük bir ailəm var. Həyatdan böyük zənginlik bilirsiniz nədir? Həyatdan böyük zənginlik xoşbəxt ailəyə sahib olmaqdır. Ona görə də sevdiklərinizə, mən səni sevirəm deməyə heç vaxt gecikməyin. Mən səni sevirəm. Mən də sən. Hamınızı sevirəm. Biz də sizi sevirəm. Biz də. Muş olsun. Tamam. Başlayaq. Başladıq. Toma salat qoyum. Aha, mütləq. Sən nə istəyirsən? Uğur, mənə kompot süz. Çəp, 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 Əla, bu salata kim çəkməsən? Günəş eləyib. Əla. Görsəm şey. Təkcə salın əlindən gəlir ona görə. Salat olacaq. Duz tökmə, duz tökmə. Duz tökmə. Gəl sən duz tökmə. Gəl, duz tökmə. Nəsə, nəsə, ya. Yaxı, nəsə, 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 nəsə